Aşıq Qurbanı 6, ev 2-də yaşayıram. Bu küçənin sakiniyəm. 40 ildir ki, burada yaşayıram. Təxminən bir neçə il bundan qabaq bura həqiqətən çox bir vəziyyətdə idi. Elə bir vəziyyətdə idi ki, inanın ki, mən düz deyirəm. Biz evimizi satıb başqa bir yerə köçmək istəyirdik. Həm natəmiz idi, həm kolluq kösluq idi. Çünki gecə mən işdən gəlirdim, istər-istəməz qorxurdum, vahimələnirdim, sıçan, pişik, it, adamın qabağına çıxırdı. Bir dənə işıqlanma yox idi. Elə bir ki, başqa bir dünya idi, mənfi bir dünya. O adam qorxuya düşürdü. Bir neçə ildən sonra gözəl bir icra başçımız təyin olundu. Biz çox sevindik. O təyin olunan gündən ta indiyənə kimi o insanın bir gözü burada, bir ayağı burada, bir qulağı burada. Yəni başçımız İlham müəllim bura təyin olundu. İnanın ki, həmən gündən indiyənə kimi o bütün problemləri öhdəsinə götürdü. Bura öz işi kimi nəzarət etdi. Bir ayağı burada, bir gözü burada, bir qulağı burada. Axşam səhər-səhər buradan keçir, işıqlanmaya baxır, skameykalara baxır. Görün burada adam çoxdurmu, azdırmı? Əgər azdırsa, nədir burada çatmayan bir şey? Görür ki, işıq azdır, işıq çəkdirir, su yoxdur, su çəkdirir. Çox sağ olsun. Allah onun ömrünü uzun eləsin. Onun ömrü, bax elə saldığı bağlar qədər, quraşdırdığı çəkdiyi sular qədər uzun olsun. Bir neçə dənə fəhlə ilə əl-ələ verib, əli mazorlu, əli qabarı fəhlələrlə, cəmi bir neçə fəhlələrlə buranı elə bir gözəllik elədi ki, kəş ki həyatda bütün möcüzələr olur, bir möcüzə də olardı ki, İnsan arxaya qayıda bilərdi. Əgər arxaya qayıtmaq kimi bir möcüzə olsaydı, mən həyatımın inanın ki, uşaqlığını seçərdim ki, bu parkda oynayım. Axı bizim dövrümüzdə belə şeylər olmayıb. Heyif ki, o bir möcüzədir, o mənim xəyalımda qalır. Mən ancaq xəyalən öz uşaqlığıma qayıdıram. Buradakı uşaqları yerlənən görəndə, oynayan görəndə, gülün ətrafına, çiçəyin ətrafına dolanan görəndə, mən ancaq xəyalən o illərə qayıdıram, özümü bir uşaq kimi hesab edirəm. Güya mən də uşağım, güya öz uşaqlığımı burada xatırlayıram və burada da qocalıram. Əlimdə bir imkan olsaydı, mənim əlimdə bir vaxt olsaydı, mən oturub gözəl bir əsər yazardım. Əsərin də adını qoyardım, zibillikdən gözəlliyə doğru. Mən orada addım göstərərdim insanlara ki, böyük bir zibilliyi necə gözəlliyə çevirmək olar. İnanın ki, baxanda insan heç vaxtı inana bilməzdi ki, bu boyda zibillik, indi bu boyda bir park olub. Evlərdə də söz-söhbət daha olmuyor. Bilirsiniz niyə? Biz yaşlı adamlarıq. Nəvələrimizin səsini küyün götürmürdük. Tez-tez əsəbləşirik. Amma indi elə şeylərdən əsər alamət yoxdur. Çünki çıxıb çöldə, barda, parkda gəzəndə, skameykada oturub bu təmiz havanı udanda əsəblərimiz sakitləşib, gedib nəvələrimizin nazını çəkə bilirik. Evimizdə söz-söhbət olmur. Beynimizin məzmunu dəyişir, həyatımızın mənası dəyişir. Elə bir ki, hər şeyə parka çıxıb evə qaydanda sanki elə bir möcüzə yaranır ki, elə bir həyata yenidən başlamalı olursan. Və xatirə Bəbir qızı. Bu Aşıq Qurban küçəsini belə təmizliyə salanlara, bu yaşıllığı salanlara, bu güllü, çiçəkli, təmiz olan insanlara çox sağ ol deyirik, sağ olsunlar, canları sağ olsun. Hər parka gəlirlər uşaqlar, əylənirlər, yerlənirlər, belə hamı şikayəti yoxdur, hamı təmizlikdir, yaxşıdır, sağ olsunlar, sağ olun.